Kanala abone olmağı və bildirişlər açmağı unutma. Bu şim həyəcan təbliği falan gəmini tərk etməli gəmimizi tərk eləməyə tələb edir bizdən kompüter və of hər bir survival oyunu başladığı kimi bu da belə başlayır. Yəni gəmi, samolyot, nə bilim, vertolyot, araba nə olur olsun xarab olur və düşür yarasa. Və təbii ki bizim oyuncu başına nəsə deyir, özündən gedir, oyanır ki hər yer yanır, aça bilmir və indi güyə düşəcəyik hansısa bir planetə. Mən isə Triginta Septim və Subantika, Subanutika, vabşam, bilmirəm, nəsə, tak, birdən deyir söndür, yaxşı, birdən söndürək, ah yandım, özüm yandım. Bu isə Subnautica oyunudur. Survival qeyradi maraqlı bir oyundur. Təbii ki bilirəm siz survival oyunlarını sevirsiniz. Çünki survival oyunları əyləncədir. Yüngül baş zərbəsi yemişsiniz. Aha bu budur. Ha gün bir. Nədir bu? Ha heç bir şey bayaq qız dediyi. Vabşam o qız qız deyil. Qız şeydir. Robot. Robot dediğimiz. Vabşam bu bir siz nədir? Bu craft eləmək üçün şeydir bax bu. Ha vabşam qız nəsə danışdı, qulaq asmadıq təbii ki. Buralar hər yer xarabdır. Nəsə problemlər var gəmimizdə. Bizə nə eləmək lazımdır? Bilmirəm. Hələ ki bilmirəm. Bizə təmir eləmək lazımdır. Çıxaq yuxarı görək nə var yuxarıda. O nə durdu? Oba! Wow! Wow, wow, sənə wow deyirəm. Aurora разгерметировался на орбите. Причина неизвестна. Выжившие не обнаружены. Naməlum səbəbdən bura düşdüyü sağ qalanlar yoxdur. Və ona baxın siz, mən o gəmiyə getmək istəyirəm. Uy da, çox kayf görünür. Suya düşsən bəs. O hazır şeyimiz var ya. Bu nədir? Aa, vabşam, deməli resurs falan toplaya bilirik. Məncə belə maraqlı oyundur, heyf ki tək nəfərlikdir. Çox nəfərlik olsaydı uşaqlar onu oynayardım. Yığ görüm göbələklərdən, hələ ki bilmirəm göbələk nə lazımdır bizə. Prosto eləyirəm, prosto yığıram. Tak, bu nədir belə bu turbuçka? Bu nədir belə? Nə var bunun içində? Nəyəsə fragmentidir, nəyəsə hissəsidir. Və üzən nə idi? Getdi. Vabşam, və məndə oksigen məhduddur. Təbii ki. Təbii ki. Çünki balıq deyiləm. Tak, gəlin o gedək o gəminin yanına görək onda nə olur. Yəni, başqa çıxış yolumuz yox. Bizə nə verir? Tapşırıq nədir bizdə babşi? Tapşırıq verməyiblər bizə. Oy da, o nədir deyən? O nədir elə? Deyən, heç xoşuma gəlmir o vidi. Tak, oyunda məqsəd nədir bilmirəm hələ. Amma mən gəmiyə tərəf getmək istəyirəm. Gəminin içinə girmək olarmı görəsən? Tak, burada maraqlı nəsə meyvədir, nədir bu? Nəsə yaxşı meyvədir, balıq, balıq. Ah! Aa, sən əlimi aldın bu, bu nədir? Qaşıqlar oxşuyur əlləri, bu, nə qayrım bunu mən? Getdi. Ala, buna bax, sən can, göz bo... Ay da! Aa, kislorodum çatmadı, öləm, ay, öləm, ay, öldüm! Yox, ay, şükür. Tak, balıq ölməyəcək bizlə, öləcək. Tak, yaxşı, get, üz. Bu nədir? Ay bilə, yer, sən də yer. Gedirəm əlimə hər cür pox, sür Allah. Tak, gəmiyə getdim, çatdım da, prosto, o, ayağımı gördüm, öz ayağımı gördüm. Radiasiya? Nə arım indi radiasiyanı? Canım gedir. Aydındır, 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 yaxın durmaq olmaz.
Gel bura görüm. Sen nesen böyle? Uy bile sen ne yokuşsan. Ne olup sen ne gülüsen ha? Gülür bunu ağırır. Ala iyilettin oraları ayda. Ala bab için balıklardan yeme pişirme olmuş. Gözde. Ba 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 ba. Bak su da düzeldi bilmem özme. So, balıktan da yeme pişirebilirim. Bak gördünüz pişmiş balık. Ala bu da taze bir şey daha. Gel bura görüm. Gel bura görüm ha. Gel bu balıklardan tutak. Oh. Taze nesə tuttum. Sen öl taze nesə tuttum. Ala deşikli balık da tuttum bir tane. Aa ne mənasız şeyler var burada ama hoşuma gelir. Tak o onların orada neyse partisi var. Onların hiç hoşuma gelmir mənə baxmağı. Kalk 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 kalk. Tak ayı görürüm ama bizim plan ay değil tabii ki. Uuu kayf. Siz bir dənə bu mənzərəyə baxın. Sevirəm də mən bu planet mənzərələrini. Uşaq vaxt həmişə wallpaper-ımda planet falan olurdu. Bu adı bir planet, bu da iki planet. Ve görün necə də yaxınlandı. Ve... Ha, heç bir şey. Adam vahiməyə düşür belə şeyler olanda. Tak, gir görüm. Gir görək nə düzələ bilik. Bizə təmir şeyler lazımdı. Mənə bir siz nə lazımdı təmir düzəltmək? Mənə... Təmir şey lazımdı. Ba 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 repair tool. Ba bu lazımdı mənə. Titaniumum var. Titaniumum var. Silikon nə bilim nəyə lazımdı? Bir de keyif sülfür. Yaxşı. O da əməli başlı hər şey. Ay da nələr düzeltmiyor olurmuş ha? Burada əməli başlı özünde gəmi tikə bilirsən ki. 19-3. Bak zəhləm gedir da baba eşi olan. Demirlər nə eləyin, demirlər. Prosa atdıq səni yat planetə, nə bilim nə qarısan elə. Çox mənasız da axı bu. Обнаружен повреждениями ядра двигателя Авроры, полученными во время крушения. Babat görünür ha, iki dənəsi. Bir-birinə dəysə var bir şey zor. Ala heç bir şey deyir, Aurora dediğimiz o yekə gəmidir. Onun deyir nəsə olub. Nə yaxşı ha, nə yaxşı dedin ha. Görürüm de nesi olub gəmiyə. Məni arada nesi yedi, dişlədi çox pis. Tak sən nəsən, sən nəsən. Aa, Gary Fish, ala SpongeBob'daki Gary yoxşur. Davay, get üz. Sən hiç yemek belə istəmirəm. Tak, bizə bir siz nə lazımdır? Bizə hansısa detal lazımdır. Hansının ki, mən axtarıram və tapmalıyam. Çünkü tapmasam oyundan irəli gedə bilmirik. Yumurta götürdüm. Ha. Day bilmirəm kimin yumurtasıdır, nə yumurtasıdır. Qırıl buradan, qırıl! Yemə, istəmirəm. Mənə repair tool lazımdır, uşaqlar. Mənə baba. Birinci bu lazımdır. Bunca silikon rubber lazımdır. Titanium sulfur. Sulfur bilmirəm hardadır ama silikon rubber burada var. Bunun için de sarı meyvelerden lazım. Sırf burada taparıq. Batarya da imza lazım da bilmirəm ama. Tak, bize silikon rubber düzeltmek için sarı meyveler lazımdı. Sarı meyveler de bu tarafta da ardatsa. Getdi onları aktarmağa. Bak bu sarılardan lazım bize yığmaq. Prosta birden birinci çıxaq yuxarı. Ba, hani o sarı ha bir tane ba bundan lazım bize yığmaq. Özde çok yığaq bilirsiniz niye çünkü bundan çok lazım. Ala. Ala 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 a fülfül o. Uf, xeyli yer tuturmuş ha bu şeyler. Aa, bıçaq da düzəldə bilirəm ki. Всё. Aha, bunu bura koyduk. Bu heç bu bıçaqdır. Başa düşdüm.
Tak, repair tools'un ne kalır? K sulfur kalır bir tane. Aha, başa düştüm. Ama bize bir kutu lazım diye. Gebra, gebra. Kaçma söhbetten oğlan. Bu uğraş niye mah hücum edir gelir. Gel dalaşaq, gel. Gel dalaşaq. Uğraş. Əvvəl idi səndən qaçırdım bilet. İndi üzə hər şeyim var. Bıçağım zadım var. Gel, gel dalaşaq, gel bilet. Gel, gel dalaşaq bilet. Gel. O öldü, sən öl öldü. Sən öl öldürdüm. Qələbə. Qələbə. Ölmüyor, ölmüyor, ölmüyor. Gel bura. Gel bura. Oğraş. Nə tər qaçdı. Tak, bizə bir siz nə lazımdır? Bizə balaca su filtri tapmaq lazımdır. Bu nədir? Yalandan yığıram, bilmirəm nədir daha bu. Prosta yığmışam. Balaca su filtri hanı? Ha, bu bir tane su filtri. Ben su filtreleri burada yazıyorum. Gebra, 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 gebra. Götürdüm iki tane. Bunun içinde ne var? Tak bize dedim de bize sulfur ne bileyim ne lazımdı. Onu da hardan alak bilmirəm. Adı Cave sulfurdu. O Cave sulfuru hardan tapacak bilmirəm. Ama Cave mağara demektir. Deməli su altı mağaralarda fırlanmalıyıq. Böyle başa düştüm. Ama ondan evvel bize su doldurmak lazımdı. Su içmek lazımdı. Gel görüm gel bura gel bura. Ano. Düzelt. Su. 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 Ver. Su ver. Deməli o balıklardan filtre düzeldirik biz. Ne de düzeldirik bilmirəm ama tak iç Важные iç показатели iç стабилизированы. iç все 95 ayla gettik tak düşürüyüm mağaraya burada mağara olmalıydı yani aa bir tane de filtre gel bura sen lazımlı şeysen gel tak burada ile mağara var gelin bu mağaraya da girek bu nedir bu aa ne tereledim. Prosto düştüm bunun içine ağzına baktım ve senden sen deme içindeymiş. Tak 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 nasıl hücum eləmək istəyirsin? Bu. Ama bir varlığı öldürememişim de burada mən. Davay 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 vse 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 vse. Vse yaşadık beyler yaşadık. Yaşadık. Biziz niye yaşadık? Çünkü bize sulfur lazımydı. Sulfur da taptık. Sulfur bize ne için lazımydı? Sulfur bize lazımydı. Repair turu düzeltme için. Şimdi titanyumumuz yoktu. Titanyumumuz da burada var tabii ki. Vsü. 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 Yaşadık. Septem bu oyunun atasıdır. Gözde prosta hər bir tane atalıq eləməyə hazır deyiləm. Bir tane gözde. Da bir tane su düzəldək. Yaxşı. Bu nədir? Qurudulmuş barıq. Ah, duz yoxdur. Duz hardan alım, bilmirəm. Neyse. Dayan, repair tool. Təmir eləyək. Системы спасательной капсулы Of! включены. Запущена Of! полная диагностика окружающей Gördüz, среды. ışık falan, her Базы şey. данных. Gördüz, her şey düzeldi. Bir tane radyonu da düzeldik. Psyo! Bobşim, düzelttik gemini. Gemi indi işleyir. Gemi dediğimiz bu kapsul. Kapsulun içinde rahat yaşayabiliriz. Demeli her şey zordu. Deməli hər şey zordur. Bu bölümü isə burada bitirirəm. Bölümü burada bitirirəm.
Sorsanız niye? Maraqlı olsun diye. Və общем, bir dənə baxasız, oyunu belə bəyəndinizsə davam edin. Əməli başda çox şey eləmək olar. Fikir verin, əməli başda gəmi tikmək olar. Burada nə habitat builder nədir? Nə bilim? Pətfa bu başqa şeydir, nə bilim? Uy da, nələr var burada, nələr? Biz hələ nələr düzəltməmişik. Okey. Ah, bura biz bunu niyə düzəltməmişik bəs? 3 dənə titaniumdan. Bak gözde bir tane. Gördünüz neler var? Neler var neler? Bak mesela bu var. Bunu düzeldirik. Ve olur 75. İndi de suyun altında daha çok kalabildik. Gördünüz suyun altında indi daha çok kalabildik. Bu nedir? Of. Daha çok şey eləmək için. Bu nedir? Bu nədir? Əlcək, maska, çip falan. Yox, mən bunlara hazır deyiləm. Bu bölümü burada bitirirəm. Oyunu bəyəndinizsə like atmağı unutmayın. Oyunun davamını istəyirsinizsə, onu da kommentdə yazın. Davam edeyim. Kifayət qədər maraqlı oyundu məncə. Heyf, tək nəfərlikdir. Amma hər halda survival oyundu. Və kosmos haqqdadır.